Ağcabədə cinayət məcəlləsinin dələduzluq maddəsi ilə axtarışda olan kişi saxlanılıb. Laçın rayonunun Şeylanlı kənd sakini Baxışov Müqavil, Baxışoğlu rayon təhsil şöbəsində inspektor və məktəbdə müəllim işlədiyi müddətdə özgənin əmlakını ələ keçirmək məqsədi ilə dələduzluq edib. Bir neçə həm yerlisinə aldadaraq onları işə düzəltmək adı ilə xeyli miqdarda pullarını alıb. Əlvandova Gümüş 79, Xurşudov Qənaət Qudumoğlu, Orucov Ramazan Təbəkkiloğlu, Rəhimov Sakit Həsənoğlu, Laçın rayon polis şöbəsinə müraciət edərək, Laçın rayon Şeylanlı kənd sakini, Baxışov Müqavil Baxışoğlunun dələduzluq yolu ilə onların pulunun ələ keçirilməsini göstərmişlər. Aparılmış araşdırma zamanı etibardan sui-istifadə etmə və aldatma, habelə öz qulluq mövqeyindən istifadə etməklə təkrar edən dələduzluq yolu ilə göstərilən şəxslər müxtəlif miqdarda pulunun Baxışov Müqavil Baxışoğlu tərəfindən ələ keçirilməsinə əsaslı şübhələr olduğuna Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 178.2.2 və 178.2.3 maddələri ilə cinayət işi başlanmış sonuncu həmin maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Qeyd edək ki, dələduzluqda təqsirləndirilən Müqavil Baxışov əvvəl rayon təhsil şöbəsində inspektor, daha sonra isə orta məktəbdə müəllim işləyib. 2015-ci ildən isə tutduğu vəzifədən uzaqlaşdırılıb. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səstəvə, Ağcabədi.